Aziz dostlar, Volqanı bu oyuna gəlib, başqa şehri okuyacaqdım. Birdən taza şehri kəlləyə gəlib, Astroşini yazdım. İndi bahasını üzərinizdə bərabər əslə. İşlimiz turub ertə, dişimiz batmin yetə. Həmməsini sürüb çetə, dəryanın bu oyuna gəldim. Gündüzəm, geçtəm iş, uxu yox, gözlərdə çiş. Unutub qamu, təşviş, dəryanın bu oyuna gəldim. Gəlsə gəliydin cay ekən, mənzərəsi xoşray ekən, Volqa balqa bay ekən, dəryanın boyuna gəldim. Dımmazalı balıqı, tənicanın sağlıqı, yaddan çıxar bil ağrıqı, dəryanın boyuna gəldim. Urusla düşər min atıb, bir-birini suva tartıb, düşsəm kalaman katıb, dəryanın boyuna gəldim. Su boyunda taza hava, bular dərdlərinə dava, Murad Bekdən şiir, nava, dəryanın boyuna gəldim. Bu da xalası hazır, taza yazılgan şiir, koldan geyəncə sroşnib oldu. İndi şuna bahasını bərabər əslə, yaxsa like, komentariyanı, ayamin, basa verəslə, xuda xalasa abuna bok boyunla, taza şiirlərini əli indi xuda xalasa çıxarıb baraman koldan geyəncə vaxt tapıb. İşdən bekar vaxtımızda xuda xalasa taza şiirlərimiz köp. Həmməsini çıxarıb baramız brinketin xuda xalasa sizlər üçün. Musafurda yüyən dostlarımıza amət diliyimiz, tənicaları sağ olsun. Doğulub, daşıb, oynayıb, yülüb, ailəsinin bağrına barsın. Könlü doğulub barsın xudayım. Tənicanı sağ salamət barsın. İşlərinə rivac, sağ olun, aman bulun. Özbekistanda görüb durğanlaram, sağlıq, salamətlik diliyimiz. Xudayım, yaxşı güllədə, toylada uçraşmaq nəsib ətə versin. Bülkilimizəm toy gelib olsun, xuda xalasa toylada görüşüş bizənin yaxşı niyyətimiz. Həmməni işlərinə amət, sağ olun, salamət olun əzizlər. Sizlə bilən Murad Bek, Niyaz Metod. Xuda xalasa banında sizə üçün icat etəmiz. Musafurda gələni, könlünü kütərişə, keyfiyyətini kütərişə hərəkət etəmiz. Qollab-quvatlab dursanızla, sağ olun, salamət olun.